Külli miqdarda vəsait xərclənib, ancaq məsuliyyətsizlikdən yararsız hala düşüb. Milyonlara başa gələn bu keçidə baxanda Zibil xananı xatırladır. Keçiddə piyadalardan daha çox zibil, tullandı qalıqlarına, siqaret kütüklərinə, kiçik polietilen torbalara rast gəlinir. Acınacaqlı mənzərə Abşerondakı keçidlərdən birindəndir. Gənclər şəhərciyinin onlarla sakini bu mənzərədən şikayətçi düşüb. Abşeron Gənclər şəhərciyində yaşayıram. 15 min əhali demək olar ki, hər gün işə gedərkən mütləqdir ki, o keçidi keçir. Deməli, keçid çox bərbat vəziyyətdədir. Tün yer, yurt, hamısı zibil torbaları. Demək olar ki, ayaq altı zibil tapdalanıb, yumaq lazımdır, təmizləmək, silmək. Çünki oradan keçən insanların əksəriyyətinin həm ürək problemi var, həm belə deyək, psixoloji problemi var. Digər bir tərəfdən allergik problemi var. Yeraltı keçiddə natəmizlik hökm sürdüyündən sakinlər də məcbur qalıb, həyatlarını təhlükəyə ataraq avtomobillərin sürətlə hərəkət etdiyi yoldan keçirlər. Sakinlərin sözlərinə görə həmin keçiddən yüzlərlə insan istifadə edir. Həmin piyada keçidinin çirkləndirilməsi agentliyi narahat edən məsələlərdən biridir. Baxmayaraq ki, həmin keçid mütəmadi olaraq təmizlənir. Bir gün öncə təmizlənən keçid səhəri gün baxırıq ki, artıq yenidən çirkləndirilib. Bu da bəzi vətəndaşlar tərəfindən olunur. Həmin keçiddən istifadə edən təbii ki, vətəndaşlardan söhbət gedir. Biz bir daha vətəndaşlarından xahiş edirik ki, piyada keçiddən istifadə edərkən piyada keçidini çirkləndirməsinlər, müəyyən hissələrini sıradan çıxarmasınlar. Aidiyyəti üzrə biz yenə məlumat verəcəyik ki, həmin keçiddə əsaslı təmizlik işləri həyata keçirilsin. Bu baxımsızlığın qarşısının alınması üçün aidiyyəti qurumlar tərəfindən nəzarətin olması isə mütləqdir. Çıxış yolu kimi isə sakinlər keçiddə təmizlik işçisinin və ya mühafizəçinin olmasını tələb edirlər. Cəmilə Əhmədova, Səs TV.